Lider TV'de yayımlanan Kadınlar Ne İsteyir programının aparıcısı Günay Rüstemli, Norveçli milyarderle evlenir. Big Az, Az Media, Az'a istinaden haber verir ki, əslən Norveçli olan milyarder aparıcını bir neçə ay əvvəl tədbirlərin birində görür. O bir neçə dəfə evlilik təklifi etsə də Günay qəbul etməyib. Norveç vətəndaşı bir həftə əvvəl yenidən cazibədar aparıcıya evlilik təklifi edib və bu dəfə təklif uğurlu alınır. Aparıcı bu təklifi qəbul edərək onunla nişanlanıb. Bir neçə gün əvvəl cütlük ailə həyatı quraraq ölkəni tərk edib.